Dar bağlar mı? Ya sen kimsen axı ya? Ha gelin işinizle məşğul olun. Burası sizin için Azerbaycan Bakı dövür. Bakı dövür burası sizin için. Deyirəm Bakı dövür sizin için. Kişi kimi kimden danışaq? Vilayetle danışaq, bəylərlə danışaq, Kemalettinle danışaq, kimle danışaq? Kişi kimi necə danışaq? Ha necə danışaq? Vətənim için gelmişim. Bəli milletim için gelmişim. Ona göre ki Azerbaycan servetini talan edirlər. Bir aile, quldur aile, Aliyevler, Paşayevler. Ha mənim iki dənə evim, iki dənə evim alıblar mənim, iki dənə. İki dənə evim əlimdən alıblar. Ha Avropada yaşayıram. Ha gel işinle məşğul ol. Ha kişilik ilhamda varsa çıksın qabağımıza da. Qabağımıza çıksın. Qabağımıza çıksın. Pox yiyeceksen götür bir göç. Deməli görürsünüz, gəliblər bura. İlhamın tulaları.